Rusiya prezidenti Vladimir Putinlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Dövlət başçıları Kollektiv Təhlükəsizlik Müqaviləsi təşkilatının sammitinə hazırlığı müzakirə ediblər. Qeyd edək ki, təşkilatın sammiti Noyabrın 23-də İrəvanda keçiriləcək. Vladimir Putin bununla bağlı Noyabrın 22-sində Ermənistana səfər edəcək. Xatırladaq ki, Rusiya lideri sonuncu dəfə 2019-cu il Oktyobrun 1-də Ermənistana yollanmışdı.